Yaxın günlərdə əf sərəncamının verilməsi gözlənilir. Bunu real açıqlamasında əf məsələləri üzrə Dövlət Komissiyasının üzvü Əl-Məmməd Nuriyev dedi. Qeyd etməliyəm ki, əf hüququ prezidentin müstəsnə səlahiyyətidir və bu hüquq heç kəsə verilmir. Əf etmə komissiyası prezidentin əf hüququnun həyata keçirməsini təşkilatı texniki baxımdan təşkil edir. Müsahibimin sözlərinə görə il ərzində komissiyaya minlərlə müraciət daxil olub. Bir çox müraciətlər əf komissiyasının tələblərinə uyğun olmadığı üçün prosesdən kənarda qalıb. Yəni, insanlarımız bəzi hallarda qanunverici bilməmək və yaxud da ki, bütövlükdə bununla bağlı belə çoxsaylı müraciət edilir. Amma bütün müraciətlər emal olunur. Hər bir müraciətlə bağlı müvafiq arayış hazırlanır. Müvafiq qurumlardan, təsisatlardan rəylər alınır. Bilirsiniz ki, əf ilə bağlı müraciət məhkum olmuş şəxsin özü, onun nümayəndəsi, qanunun nümayəndəsi, vəkili tərəfinə verir. Amma eyni zamanda başqa yeni bir imkan da var ki, ola bilsin ki, məhkum olmuş şəxslə bağlı bir çox təsisatlar var, onlar vəsadət qaldıra bilər. Müzakirələrin geniş pluralizm şəraitində keçdiyini deyən Əl-Məmməd Nuriyev cəmiyyətin də əflə bağlı böyük gözləntilərinin olduğunu qeyd etdi. Xatırladaq ki, aprelin 3-dən Azərbaycan prezidenti yanında əf məsələləri komissiyasının iclasları start götürüb və ümumilikdə 500-dən çox müraciətə baxılıb. İndiyədək Azərbaycanda 69 əf sərəncamı və 12 amnistiya aktı imzalanıb. Sözü gedən humanist addımların nəticəsində minlərlə şəxs azadlığına qovuşub.